Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ermənistanın paytaxtı İrəvan şəhərindəki yanacaq doldurma məntəqələrindən birinin yaxınlığında partlayış hadisəsi baş verib. Oxu24.com Samsyankomu istinadən xəbər verir ki, partlayış zamanı yaxınlıqdakı Mitsubishi markalı avtomobilə ziyan dəyib. Hadisə nəticəsində ölən və ya yaralanan olmayıb. Partlayışın səbəbləri araşdırılır.